İnformatika elmi, onun predmeti və əsas tərkib hissələri. İnformatika sözü informasiya və avtomatika sözlərinin birləşməsindən əmələ gəlmişdir. İnformatika termini ilk dəfə fransızlar avtomatlaşdırılmış informasiya prosesini adlandırmaq üçün istifadə etmişdilər. Müasir dövrdə isə informatika termini beynəlxalq aləmdə computer science termini kimi işlədilir. Bir sözlə, informatika informasiya və onun proseslərini öyrənir. İnformatika elminin əsas predmeti informasiyadır. İnformatikada məlumat tipli terminlər ümumi halda isə verilən adlanır. Verilənlərin 4 tipi vardır. Mətn tipli verilənlər, hesab tipli verilənlər, məntiqi tipli və göstərici tipli verilənlər. Mətn tipli verilənlərdə qiymətlər əsasən sözlə ifadə olunur. Hesab tipli verilənlərdə qiymət rəqəmlərlə ifadə olunur. Məntiqi tipli verilənlərdə isə nəticə 2 əmrə, yəni true və false ola bilər. Göstərici tipli verilənlərdə proqramlaşdırmada yaddaş ünvanlarla işləmək üçün istifadə edilir. İnformatikanın əsas 3 tərkib hissəsi mövcuddur. Hardware, software və brainware. Hardware aparat təminatı, yəni qurğuların iş prinsipini və onların qarşılıqlı əlaqəsini öyrənir. Brainware, yəni alqoritm təminatı, kompüterdə müəyyən məsələnin əmrlər ardıcıllığı ilə həll edilməsidir. Software isə proqram təminatıdır, yəni kompüterdə bütün proqram toplusu bu bölməyə aiddir. İnformatika qurğuları aid nə varsa, hamısı hardware bölməsində öyrənilir. Bu bölmədə qurğuların iş prinsipi, qurğuların bir-biri ilə qarşılıqlı əlaqəsi və s. məlumatlar öyrənilir. Alqoritmlər brainware bölməsinə aiddir. Kompüterdə hər hansı məsələnin həlli üçün müəyyən ardıcıllığa əməl olunmalıdır. Bu ardıcıllıqlar alqoritm adlanır. Kompüterdə gördüyümüz bütün proqramlar toplusu software bölməsinə aiddir. Yeni proqramların yaranması, proqramın sazlanması, iş prinsipi, dəyişikliklərin aparılması bu bölmənin əsas məsələlərindəndir. İnformatika elminin əsas anlayışı informasiyadır. İnformasiya, faktlar, hadisələr, predmetlər, proseslər haqqında xəbərlərdir. Təkrarlanan məlumatlar informasiya sayılmır. Verilənlər mənasının olub-olmamasından asılı olmayaraq xəbərlər toplusudur. Yəni, biz lövhədə hər hansı bir rəqəm gördük, məsələn, 5 və ya 6 rəqəm gördükdə, bu bizim üçün heç bir şey ifadə etmədiyi üçün bu verilən adlanır. Lakin, lövhədə yazılan 5 və ya 6 hər hansı bir şagirdin qiyməti olması aydın olarsa, bu artıq informasiya sayılır. İnformasiya isə mənası olan verilənlər informasiyadır. Məlumat isə informasiya nitq, mətin, jestlər və s. formada təsvir edir. Bilik isə məsələnin həlli üçün istifadə olunan emal edilmiş informasiyadır. İnformasiyanın saxlanması üçün informasiya daşıyıcılarının istifadə olunur. Bu informasiya daşıyıcılar müxtəlifdir. İnformasiyanın ötürməyi təmin edən hər hansı fiziki kəmiyyətin zamana görə dəyişməsi siqnal adlanır. İnformasiyanın ötürülməsini rabitə kanalı təmin edir. İnformasiya rabitə kanalında siqnallar ardıcıllığı ilə ötürülür, baytlar ardıcıllığı ilə saxlanılır. İnformasiyanın əsas iki forması vardır, analog informasiya və rəqəmsal informasiya. Analog informasiya duyğu üzvləri vasitəsilə qəbul etdiyimiz informasiyalardır. Rəqəmsal informasiya isə diskret şəkilli informasiyalardır, yəni kəsintili informasiyalar adlanır. Məsələn, rəqəmsal, yəni elektron qol saatı rəqəmsal informasiya aiddir, əqrəbli, yəni bildiyimiz qol saatları isə analog informasiyaya aiddir. İnformasiyanın xassələri isə aşağıdakılardır. İnformasiyanın bir neçə xassəsi vardır. Aydınlıq xassəsi verilən məlumatın sadə dildə olmasıdır. Faydalılıq xassəsi isə informasiya cəmiyyət üçün faydalı və yararlı olmalıdır. Doğruluq xassəsi
informasiya doğru olmalıdır. Tamlıq, informasiya bizə kifayət edəcək qədər tam olmalıdır. Aktuallıq, informasiya cari yaşadığımız zamana uyğun olmalıdır. Adekvatlıq, informasiya hər bir obyekt haqqında real məlumatı əks etdirməlidir. Qiymətlilik, informasiyanın cari zamanda nə qədər diqqətli olması, qiymətli olması başa düşülür. Mövcudluq, real obyekt haqqında məlumatın verilməsidir. Etibarlılıq, informasiya düzgün qərar verməyimizə imkan verməlidir. Obyektivlik, heç bir təsirə məruz qalmadan, yəni şəxsi fikirlərə məruz qalmadan mövcud vəziyyəti əks etdirən informasiyadır. Dəqiqlik, informasiyanın dəqiqliyi lazımi siqnalın vaxtında qeyd olunmasıdır. İnformasiyanın təsvir formaları isə 3 cür növləri, 3 cür kateqoriya şəklində göstərilir. Bunların birincisi mətn, işarə və qrafiki informasiyalardır. Mətn tipli informasiyalar hər birimizə məlumdur. İşarə tipli informasiyalarda isə yol hərəkəti qaydalarını bildirən yol işarələridir və həmin işarələr işarə tipli informasiyalara aiddir. Qrafik tipli informasiyalar isə informasiyanın ən mürəkkəb təsvir forması hesab olunur. İnformasiyanın ölçü baytları. İstənilən informasiya kompüterin yaddaşında 0 və 1-lər formasında emal olunur və saxlanılır. Bu rəqəmlərin hər biri 1 bit sayılır. İnformasiyanın ən kiçik ölçü vahidi bitdir. Bit ingiliscə binari digit sözlərinin əmələ gəlmişdir. Şəkildə gördüyümüz 8 ədəd ikilik kod, yəni bunlar ümumi toplumda 1 bayt hesab olunur. Lakin bu rəqəmlərin hər biri isə 1 bit hesab olunur.